Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Azərbaycan Prezidenti İlham Əliyevin göstərişi ilə Diqlas Ticarət Mərkəzində baş verən yanğından zərər çəkən vətəndaşlara kompensasiya ödəniləcək. Azərbaycan Prezidenti İlham Əliyevin göstərişi ilə Diqlas Ticarət Mərkəzində baş verən yanğından zərər çəkən vətəndaşlara kompensasiya ödəniləcək. Bu barədə Nizami rayon icra hakimiyyətində Diqlas Ticarət Mərkəzində baş verən yanğından zərər çəkənlərlə keçirilən görüşdə Prezident Administrasiyasının regional idarəetmə və yerli özünü idarəetmə orqanları ilə iş şöbəsinin müdür müavini Hüseyn Mövsümov bildirib. O qeyd edib ki, yanğın hadisəsi ilə əlaqədar məsələlər Prezident İlham Əliyevin və birinci vitse prezident Mehriban Əliyevanın nəzarətindədir. Hər bir vətəndaşa dəyən ziyana görə kompensasiya ödəniləcək. Bununla əlaqədar komissiya yaradılacaq. Həmin komissiya dəymiş zərəri hesablayacaq. Görüşdə həmçinin qeyd olunub ki, baş vermiş yanğınla bağlı cinayət işi başlanıb. Ticarət mərkəzinin səlahiyyətli şəxsləri qanun qarşısında cavab verəcəklər. Ticarət mərkəzlərində ciddi yoxlamalar aparılsın. Bu barədə Prezident İlham Əliyev martın 28-də sədrliyi ilə keçirilən müşavirədə bəyan edib. Azərbaycanda bütün ticarət mərkəzlərində ciddi təftiş aparılacaq. Bu barədə Prezident İlham Əliyev Bakının Nizami rayonundakı ticarət mərkəzində baş vermiş yanğınla əlaqədar martın 28-də sədrliyi ilə keçirilən müşavirədə bəyan edib. Prezident İlham Əliyev yanğının səbəblərinin araşdırılması ilə bağlı bir daha tapşırıqlarını verib. Bildirilib ki, bütün ticarət mərkəzlərində ciddi təftiş aparılmalı, təhlükəsizlik tədbirləri gücləndirilməlidir. Azərbaycan Prezidenti bir daha vurğulayıb ki, dövlət sahibkarların yanındadır və yanından zərər çəkmiş sahibkarlara operativ qaydada maliyyə dəstəyi göstəriləcək. Ali Məhkəmə Real Partiyasının lideri İlqar Məmmədovun kassasiya şikayətinə baxıb. Şikayət qismən təmin edilib və İlqar Məmmədov təyin olunmuş şərti cəzanın qalan hissəsindən azad edilib. Bugün Azərbaycan Ali Məhkəməsi Real Partiyasının lideri İlqar Məmmədovun kassasiya şikayətini qismən təmin edib. Xüsusən məhkəmə 220.1-ci maddə üzrə cəzanı yumşaldıb və ümumi cəza müddətini 5 il 6 ay 9 günə qədər endirib. Bütün maddələr üzrə cəzanı birləşdirən məhkəmə cəzanı bugünə qədər çəkilmiş müddətə qədər azaldıb. Beləliklə, məhkəmə İlqar Məmmədova Şəki Apellyasiya Məhkəməsinin ötən ilin avqustunda 2 il sınaq müddəti olmaqla təyin etdiyi şərti cəzanın qalan hissəsindən azad edib. Ali Məhkəmə ölkəni tərk etməmək haqqında iltizamı da ləğv edib. İlqar Məmmədov və vəkili Fuad Ağayev Ali Məhkəmənin qərarı ilə razı olmadıqlarını bildiriblər. Onların sözlərinə görə Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı Azərbaycan hakimiyyəti tərəfindən icra olunmuyub. İlqar Məmmədov deyib ki, tam bəraətə və 2020-ci il parlament seçkilərində iştiraka nail olmağa çalışacaq. Amma məhkumluğunun olması ona bu hüququnun həyata keçirilməsinə imkan vermir. Demokratik Qüvvələrin Milli Şurası aprelin 6-sında Bakıda məhsul stadionunda miting keçirmək barədə qərar qəbul edib. Bu barədə Milli Şuranın sədri Cəmil Həsənli Facebook səhifəsində məlumat yayıb. Milli Şura aprelin 6-sına miting təyin edib. Mitingin başlıca tələbləri siyasi məhbusların azadlığı, korrupsiya yolu ilə ölkədən oğurlanmış, xalqdan talan edilmiş vəsaitlərin geri qaytarılması, hazırda əhalinin böyük ehtiyac duyduğu uşaq pullarının verilməsi və digər çağırışlardan ibarətdir. Bu barədə Milli Şuranın sədri Cəmil Həsənli Facebook səhifəsində məlumat yayıb. O bildirir ki, Respublika Konstitusiyası və sərbəst toplaşmaq haqqında qanuna uyğun olaraq Milli Şura dinç kütləvi aksiya keçirməyi planlaşdırır. Bundan öncə Müsavat Partiyası aprelin 7-sində kütləvi tədbir keçirilməsi ilə bağlı qərar qəbul edib. Milli Şuranın yanvarın 19-unda keçirdiyi izdihamlı mitingdən sonra Bakı mediası indiyədək hər hansı aksiyanın keçirilməsinə razılıq verməyib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsi tərəf.info saytının baş redaktoru Nurəddin İsmayılovu 5 il 6 ay müddətinə azadlıqdan məhrum edib. Bakı Ağır Cinayətlər Məhkəməsi Qarabağ müharibəsinin iştirakçısı Bozqurt batalyonunun komandiri və tərəf.info saytının baş redaktoru Nurəddin İsmayılovu 5 il 6 ay müddətinə azadlıqdan məhrum edib. Barəsində Cinayət Məcəlləsinin 70-ci maddəsi təyin olunaraq ona şərti cəza verilib. Dövlət ittihamçısı çıxışında Nurəddin İsmayılovun 5 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilməsini Cinayət Məcəlləsinin 70-ci maddəsi tətbiq edilməklə barəsində 2 il sınaq müddətinə şərti cəza təyin olunmasını istəmişdi. İttiham aktına əsasən Nurəddin İsmayılov vəzifə səlahiyyətlərini aşıb, vəzifə saxtakarlığı edib, saytında dövlət əleyhinə açıq çağırışlar edib. Ona qarşı Cinayət Məcəlləsinin 281.2-ci, 309-cu və 313-cü maddələri ilə ittiham irəli sürülüb və məhkəmə qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilməyib.
Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.